Burada iki fabrik fəaliyyət göstərir. Hər ikisi iplik fabrikidir. Fabrikin birində ring əyirmə üsulu ilə iplik istehsal olunur. Digər fabrikdə open end, açıq uzluq istehsalı, iplik istehsal olunur. İplik istehsalında ancaq Azərbaycan öz yerli mahlacından istifadə olunur. Ötən 6 il ərzində Mingəçevir Sənaye Parkında 80 milyon manatlıq məhsul istehsal edilib, bunun da 67 milyonluq hissəsi təxminən 84% ixrac olunub. Məhsullar əsasən Türkiyə, Ukrayna, Rusiya, Portuqaliya, Polşa, Pakistan və digər ölkələrə satılıb. Növbəli iş rejimində işləyirik. Hər növbəmizdə 52 nəfər var. Daimi iş yerimizdir. Bəli, pandemiyaya baxmayaraq biz yenə də burada çalışırıq. Köməyimiz dəyirsə də dövlətimizə bizim üçün xoşdur. Hazırda müəssisənin aylıq istehsal gücü 1300 tondur. Əlavə avadanlıqların quraşdırılması ilə istehsalın daha 300 ton artırılması planlaşdırılır. Məqsəd ixracı çoxaltmaqdır. Əlbəttə ki, yerli istehsalı nə qədər gücləndirsək, biz qeyri-neft sektorunu inkişaf elətdirməyə olarıq, bölgələrdə iş yerlərinin artırılması və bunun hamısı bizim şirkətin strateji planlarıdır. O var. Birinci növbədə yerli istehsal olmalıdır ki, yerlərdə iş yerlərinin sayı çoxalsın, insanlar işləsin. İkinci bir tərəfdən biz yarım fabrikat deyil, hazır məhsul brend olaraq dünya bazarına da çıxmaq imkanımız var. Amma dediyim kimi bu hamısı etapla olacaq, hamısı perspektivdə düşünülür. Mingəçevir Sənaye Parkına bugünə dək 159 milyon manatlıq investisiya qoyulub və 500-ə yaxın daimi iş yeri açılıb. Ümumiyyətlə, ölkədəki bütün sənaye parkları və məhəllələri iqtisadi göstəricilərinə görə effektiv inkişaf sahəsi hesab olunur. Qeyri-neft ixracımız 40%-dan çox artıb və bu imkan verir ki, biz valyutanı təkcə neft-qaz hesabına yox, eyni zamanda digər məhsullar hesabına ölkəmizə gətirək və nəzərə almalıyıq ki, ölkədə əhali artır, deməli, tələbat artır, daxili istehlak artır və belə olan halda qeyri-neft ixracını artırmaq doğrudan da böyük, necə deyərlər, nailiyyət sayıla bilər. Bütün bu rəqəmlər, yəni keçən ilin rəqəmləri deyil. Bu rəqəmlərin təməlində uzun müddətli iqtisadi strategiyamız dayanır. İri sənaye infrastrukturunun yaradılması yüksək nəticələr verdiyindən, eyni zamanda potensial olduğundan işğaldan azad edilən ərazilərdə də sənaye parklarının yaradılması məqsədə uyğun hesab edildi. Ölkə başçısının iştirakı ilə Ağdam və Araz Vadisi iqtisadi zonası sənaye parklarının təməli də qoyulub. Bir maraqlı nüansa toxunmaq istəyərdim ki, əvvəlki dövrlərdə ölkəmizə idxal edilən bir sıra məhsullar artıq sənaye parklarında istehsal edilir. Bu məhsullara ferroərintiləri, polimerləri, şişə lövhələri, karbamit istehsalını, agrokimya məhsulları, sənaye məhsullarının istifadəsi üçün torbaları, iplik istehsalını və s. misal göstərə bilərik ki, bu məhsullar həm ölkədə daxili tələbat ödəməklə yanaşı və Made in Azerbaycan brendi adı altında dünyanın 30-dan çox ölkəsinə ixrac edilir. Qeyd edək ki, sənaye parklarında sahibkarlıq fəaliyyətinin inkişafı üçün əlverişli investisiya mühiti yaradılıb. Belə ki, sahibkarlar sənaye parkının rezidentliyinə qəbul olunduqları tarixdən 10 il müddətinə əmlak və torpaq, eləcə də gəlir və ya mənfəət vergilərindən azad olunurlar. İstehsal məqsədi ilə xaricdən aldıqları texnika və texnoloji avadanlıqlar, eləcə də qurğular idxal zamanı, əlavə dəyər vergisi və 7 il müddətinə gömrük rüsumları güzəşt edilir. Bunlardan başqa rezidentlər dövlət vəsaiti hesabına hazır infrastrukturla təmin edilir. Həmçinin sahibkarlara torpaq sahələri minimum qiymətlə uzun müddətli icarəyə verilir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Ruslan Həsənov, ATV Xəbər.